Zaporojye vilayetinin işgal altında olan Tokmak kəsəbəsində işgalçı Rus ordusunun hərbiçiləri arasında atışma baş verib. Bu barədə Zaporojye vilayet administrasiyasının Telegram kanalında məlumat yayılıb. Məlumata görə, hərbiçilər arasında yaranan mübahisə atışma ilə bitib. Nəticədə 4 hərbiçi ölüb, onu yaralanıb. Qeyd edək ki, son vaxtlar Rusiya ordusunda döyüş ruhunun aşağı olması və fərarilik hallarının artmasına dair məlumatlar artıb.